Qubada ağır yol nəqliyyat hadisəsi baş verib. Sərnişin mikroavtobusu ilə minik maşının toqquşması nəticəsində bir nəfər dünyasını dəyişib, 14 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Hadisə bugün səhər saatlarında Quba rayonunun Hacı Hüseynli kəndi yaxınlığında baş verib. Mercedes markalı sərnişin mikroavtobusu ilə Chevrolet minik avtomobili toqquşub. Hadisə nəticəsində avtomobillərdə olan 15 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılardan biri 67 yaşlı Əzimə Mirişova xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Hazırda yaralıların müalicəsi tibb müəssisəsinin müvafiq şöbələrində davam etdirilir. Xaçmaz yolunda baş vermiş yol nəqliyyat hadisəsi səbəbilə 14 nəfər, 9-u qadın cinsli, 5-i kişi cinsli olmaqla müxtəlif bədən xəsarəti ilə Quba rayon Mərkəzi Xəstəxanasının təcili tibbi yardım bölməsinə hospitalizasiya olunub. Yaralıların hər birinə zəruri tibbi xidmət göstərilib. Hal-hazırda müalicələri tibb müəssisəsinin müvafiq şöbələrində davam etdirilir. Onlardan 8 nəfərin vəziyyəti ağır, 6 nəfərin vəziyyəti isə qənaətbəxş hesab edilir. Yox, gedirdi yoluna, birində cavan oğlanlar idi, balaca maşınla gəlib, üzləşdi, gəldi, girdi maşınımıza qabağına. 17 fəhlə hamımız şey oldu, həsarət aldı, həlak oldu, yaralananlar var, əzilənlər var. Sakitcə yol gedirdik, qadınların səsini eşitdim, başımı qaldıranda qarşıdan gələn maşını da gördüm, bir neçə saniyə ərzində qəza baş verdi. Sonra qəzadan 10 saniyə sonra ayrılıb, yəni gördüm ki, sağam hərəkət edə bilərəm deyənə, özüm çıxdım maşından. Yəni, ondan sonrası yəni, bilinən kimidir. Qeyd edək ki, mikroavtobusda olan sərnişinlər meyvə yığımı məqsədi ilə qonşu kəndə yola düşüblər. Hadisənin səbəbləri araşdırılır. Əmin Kərimov, Cabir Məmməd, Səs TV, Quba.